Qəbələnin Vəndam qəsəbə sakini Rəcəbov Tahir 25 ilə yaxındır ki, arıçılıqla məşğuldur. Bu müddət ərzində arıçılığın sirlərinə yaxşı bələd olan qəhrəmanımız ara ailəsinin hər bir üzvünün öz vəzifəsi olduğunu bildirir. Bu ilki il ümumiyyətlə arının arı ilidir. Arı ili belədir ki, yəni arıda inkişaf çox gözəldir. Qış zamanı bu illəri məndə arı ümumiyyətlə ölmədi. Zəngin təbiətə malik rayonda arılar üçün bal mənbəyi sayılan 50-yə yaxın bitki mövcuddur. Bu isə daha keyfiyyətli məhsul əldə etməyə imkan verir. Son bu 20 ildə mən arı saxladığım dövrdə beləncə məhsuldar il arıya mən görməmişəm. Ümumiyyətlə çox əlverişi. Ancaq iş bununla bitmir. Daha yaxşı nəticə əldə etmək üçün arı ailələrinə xüsusi diqqət yetirmək lazımdır. Hər il mən fevral-mart ayında arını aparırdım aran zonasına. Bu il havanın küləklə əlaqədar olmasına baxaraq aparmadım. Çünki aparsaydım arı yaxşı olmazdı. Artıq arıların bal hazırlamaq dövrü başlayıb. Tahir Rəcəbov bu il arıların ötən ilə nisbətən daha çox məhsul verəcəyinə əmindir. Yaxşı qulluq olarsa, hər arı ailəsindən ildə 10 kiloqram bal almaq mümkündür. İnsan orqanizmi üçün əhəmiyyətinə görə bal çox qiymətli məhsul sayılır, ancaq arılar daha qiymətli məhsullar da istehsal edir. Arı südü 18, çiçək tozu isə 12 dəfə baldan dəyərlidir. Bu məhsullar min bir dərdin dərmanıdır. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Kanal X Xəbər. Təbii ki